Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə Bakı Dövlət Universitetində yeni rektor təyinatı olub. Sərəncama əsasən Elmin İnkişafı Fondunun direktoru Elçin Səfəraloğlu Babayev universitetə rektor təyin olunub. Prezident İlham Əliyevin sərəncamı ilə Elçin Səfəraloğlu Babayev Bakı Dövlət Universitetinin rektoru təyin edilib. Elçin Babayev bundan əvvəl prezident yanında Elmin İnkişafı Fondunun icraçı direktoru vəzifəsini tutub və yeni təyinatla əlaqədar dövlət başçısının digər bir sərəncamı ilə həmin vəzifədən azad edilib. Elçin Babayev 1965-ci ildə Naxçıvan Muxtar Respublikasında doğulub. Fizika-riyaziyyat elmləri üzrə fəlsəfə doktorudur. Həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının elmi işlər direktor müavini, Şar Kosmik Plazma və Heliogeofizika Problemlər Şöbəsinin müdürüdür. 19 il Bakı Dövlət Universitetinə rəhbərlik edən Abil Məhərrəmov 2018-ci ilin noyabrın 18-də Prezidentin sərəncamı ilə tutduğu vəzifəsindən azad olunub. Noyabr ayından bugünə qədər Universitetə Təhsil Naziri müavini Firudin Qurbanov rəhbərlik edirdi. Prezident İlham Əliyev teatr və konsert müəssisələri işçilərinin sosial müdafiəsinin gücləndirilməsi haqqında da sərəncam imzalayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan Respublikasında teatr və konsert müəssisələri işçilərinin sosial müdafiəsinin gücləndirilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda dövlət büdcəsindən maliyyə yardımı alan teatr və konsert müəssisələrində çalışan işçilərin aylıq vəzifə maaşlarının 2019-cu il martın 1-dən orta hesabla 50% artırılması təmin ediləcək. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ bölgəsinə səfər edib. Bu barədə Ermənistan baş nazirinin aparatından bildirilib. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ bölgəsinə səfər edib. Bu barədə Newsam saytı məlumat yayıb. Paşinyanı səfər zamanı arvadı Anna Akopyan müşayiət edib. Baş naziri daşıyan helikopter Xankəndindəki hava limanına eniş edib. Onu qondarma rejimin rəhbəri Bako Saakyan qarşılayıb. Orada sabah martın 12-də Ermənistan və Dağlıq Qarabağ rəhbərlərinin iştirakı ilə Təhlükəsizlik Şurasının iclasını keçirmək planlaşdırılır. Bu, Ermənistan baş naziri aparatının yaydığı məlumatda deyilir. Ehtimal olunur ki, bu iclas Minsk qrupu həmsədrlərinin yaydıqları son bəyanat və Azərbaycanla Ermənistan rəhbərlərinin yaxın günlərdə həmsədrlərinin iştirakı ilə baş tutacağı gözlənilən ilk rəsmi danışıqları ətrafında yaranmış situasiya ilə əlaqədardır. Paşinyan həmsədrlərin son bəyanatına qədər israr edirdi ki, danışıqların formatı dəyişdirilməli və Dağlıq Qarabağda formata daxil edilməlidir. Ural Hava Yolları şirkətinə məxsus təyyarə Heydər Əliyev adına beynəlxalq hava limanına məcburi eniş edib. Buna səbəb göyərtədə şübhəli əşya aşkarlanması olub. Ural Hava Yolları şirkəti Bəhreynlə Moskva istiqamətində uçan U-6-11-16 təyyarəsinin göyərtəsində şübhəli əşya aşkarlanması barədə məlumat daxil olduğu üçün Heydər Əliyev beynəlxalq hava limanına məcburi eniş edib. Bu barədə şirkətin mətbuat xidməti açıqlama yayıb. Bildirilir ki, təyyarənin ekipaj üzvləri təhlükəsizliyin təmin olunması məqsədi ilə əlavə axtarış həyata keçirmək üçün ən yaxın hava limanında eniş etmək barədə müraciət edib. Təyyarə Azərbaycanla sərhəddə qəza və ya göyərtədə digər fəlakətin olmasını bildirən 7700 həyəcan siqnalını ötürüb. Mənbənin verdiyi məlumata görə təyyarənin göyərtəsində bomba olması barədə məktubu aşkar edilib. Məktub barədə məlumat verən şəxs saxlanılıb, həmin şəxs dindirilir. Təyyarədə 216 sərnişin və 9 heyət üzvü olub. Martın 11-də Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat Partiyasının fəalı Azad Həsənovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Martın 11-də Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat Partiyasının fəalı Azad Həsənovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Hakim İradə Həsənzadənin sədrliyi ilə keçirilən məhkəmədə dövlət ittihamçısı Pərviz Rızayev ittiham aktını elan etdikdən sonra Azad Həsənov sərbəst istifadə verib. Məhkəmədə daha sonra Azad Həsənovun həbs edilməsi əməliyyatına rəhbərlik etmiş Bakı Şəhər Baş Polis İdarəsinin əməliyyatçısı Elvin Kazımov ifadə verib. Azad Həsənov əməliyyata Elvin Kazımovun rəhbərlik etmədiyini bildirib. Məhkəmə prosesi martın 18-də davam etdiriləcək. Azad Həsənov oktyabrın 11-də ağır xəstə olan atasına baş çəkmək üçün Vilniusdan Bakıya gəlib. Evinin yaxınlığında saxlanılan Azad Həsənov narkotika ittihamı ilə həbs edilib. Müsavat partiyası Azad Həsənova qarşı ittihamın uydurma olduğunu bəyan edib.
ATƏT-in fəaliyyətdə olan sədri Miroslav Layçak Qarabağa dair yeni ideyalarla sabah Ermənistana gedir. ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın Xarici İşlər Naziri Miroslav Layçak sabah Ermənistana 2 günlük səfərə gedir. Ötən həftə Miroslav Layçak Bakıya gəlmişdi. O, Prezident İlham Əliyevlə Qarabağ nizamlanması ətrafında vəziyyəti müzakirə etmişdi. Prezident və Xarici İşlər Naziri ilə danışıqlardan sonra Miroslav Layçak qeyd edib ki, problemin nizamlanması ilə bağlı bəzi ideyalar var və bu ideyaları Yerevana aparacaq. Çox güman ki, Nikol Paşinyan Qarabağda müzakirələr zamanı həmin ideyalara toxunacaq. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.